Bir gün bir ilan atəş böcəyinin arxasına düşür və onu yemək istəyir. Elə ki, atəş böcəyini udmaq məqamında atəş böcəyi, "Olar ki, mən sənə bir sual verim", deyə ilana müraciət edir. İlan, "Mən adətən qurbanlarımı dinləmirəm. Onların sualına heç cavab belə vermirəm. Amma sən mənə maraqlı oldun. Buyur, nə soruşursan." və atəş böcəyi soruşur. "Mən sənə nə səpislik etmişəm?" İlan yox itmən sə. Yaxşı, mən sənin o yem qurbanlarının sırasında mənim də adım var? deyir ki, yox. Bəs nə üçün məni yemək istəyirsən? İlan, sənin işığını dözə bilmirəm, deyə cavab verir. Bələzizlər, sizin işığınıza dözməyənlər çox olacaq. Sizin uğurlarınıza sevinməyənlər çox olacaq. Sizi hətta həzm edə bilməyənlər çox olacaq. Lakin bu sizi heç üzməməlidir. Yanılmaq insancadır. Bağışlamaq müqəddəscə bir işdir. Biz insanıq, biz hər birimiz yan ola bilərik. Ancaq bağışlamaq Allah bağışlayır. Biz niyə bağışlamayək ki? Belə siz sizə pislik edən, sizə dözməyən, sizə təb gətirməyən bütün insanları bağışlamalısınız. Zaten onlar sizin yanınızda zayıftır. Ona göre sizin ışığınıza dözmürler. Her zaman parlayın ışık kimi. Ve öz ışığınızda kimler ise isidin, kiminse ışığına isinmeyin. Güneş kimi parlayın.